Dərdimizi demək, həkim axtarıq, həkim yoxdur, həkim gəlib qospitala, həkim yoxdur. Bölük komanda edəmiz yoxdur, qasırlar qospitala. Maddi texniki təminatımızı deyə bilmirik ki. Azərbaycanın qalib ordusunun əskərləri nədənsə artıq xeyli müddətdir ki, maddi texniki təhcizat baxımından təminatın olmamasından şikayətlənirlər. Bu qalib əskərlərin layiq olmadığı münasibətdir. Ümid edirik ki, aidiyyatı qurumlar bu problemi tez bir zamanda aradan qaldıracaq. Əvvəla salam əleyküm. Biz burada dərdimizi deməyə adam tapa bilmirik. Bəlkə burada müraciət edə bilirik. Bu boyda əskər var burada. Hamı biraz çekinir, qorxur. Ermənidən qorxmadıq. Gəlmiş öz xalqımızdan qorxuq. Çox gülməli bir halda həqiqətən. Dərdimizi deməyə həkim axtarıq. Həkim yoxdur ki, həkim gəlib qospitala, həkim yoxdur. Bölük komanda edəmiz yoxdur, qasırlar qospitala. Maddi texniki təminatımızı deyə bilmirik ki. Təminatdan zabit də gedir qospitala. Kimə deyək, odun yoxdur. Cəhənnəmə biz burada dözərik, kişi deyilik. Müharibədən niyə kimdəcə dözmüş, indi də dözərik. Amma belə olmaz axı. Ailəmizlə maraqlanan yoxdur. Ailə qalıb orada az-azına, susuna. Bir nəfər də demiş ki, əskər ailəsidir, gəlim nəsə verir mən buna. Öz siqeytimiz özümüzə pulla satır, kişi. Belə bir dövlət hara baxır ya bu, görmür bunu.